Dünya diplomatiyasına ağır itki üz verdi. BMT-nin keçmiş katibi Kofi Annan 80 yaşında vəfat edib. Reuters agentliyinin verdiyi məlumata görə keçmiş baş katib həkimlərin səylərinə baxmayaraq müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Qanada dünyaya gələn Kofi Annan 1997-2006-cı illər arasında BMT-nin baş katibi vəzifəsini icra edib. Daha sonra isə qurumun Suriyə üzrə xüsusi səfiri təyin olunub. O, Suriyə münaqişəsi başlayan ərəfədə gərginliyin aradan qaldırılması üçün xeyli səy göstərib. Kofi Annan Suriyaya hərbi müdaxilənin əleyhinə olub. O, müdaxilənin vəziyyəti daha da gərginləşdirəcəyini israrla bəyan edib. 2001-ci ildə humanitar xidmətlərinə görə Nobel sülh mükafatına layiq görülən Annan müxtəlif dövrlərdə Dünya Səhiyyə Təşkilatındakı fəaliyyəti ilə də diqqət çəkib.